Ermənistan tərəfi Azərbaycana müharibə elan edir. Müdafiə Nazirliyi isə hərbi təlimlərin başlandığını bildirir. Müharibə ola bilərmi? Qanun üçün suallarını politoloq Elxan Şahinoğlu cavablandırıb. Ekspertin sözlərinə görə Paşinyanın sərt bəyanatlar verməsi müharibənin qaçılmaz olduğunu bildirir. Nikol Paşinyan Ermənistanda hakimiyyətə gələndə belə bir düşüncə var idi ki, güya Paşinyan Qarabağ münaqişəsinin həllində özündən qabaqçı prezidentdən Serj Sarkisyan fərqli siyasət yürüdəcək. Amma üstündən 4 aydan çox vaxt keçib, biz görürük ki, Paşinyanın Serj Sarkisyandan və ya Robert Koçerdən heç bir fərqi yoxdur. Tam əksinə təxribatçı hərəkətlərin, addımların, açıqlamanın sayı artıb. Dağlıq Qarabağa tez-tez gəlir. Moskvada Rusiya prezidentinə görüşəndən sonra təxribatçı açıqlama verdi ki, ümumiyyətlə Qarabağı Ermənistana birləşdirmək lazımdır, Qarabağda referendum keçirmək lazımdır. Bir tərəfdən sülhdən danışır, amma bir tərəfdən də bölgədə, cəbhə bölgəsində vəziyyətin gərginləşməsinə belə deyə də şərait yaradır. Bu da həqiqətən müharibə ehtimalını getdikcə artırır. Çünki danışıqları da hazır deyil. Niyə? Çünki əsas düşüncəsi parlament seçkilərinə keçib güclü baş nazirə çevrilmək. Çünki indi baş naziri olsa da parlament elə böyük səs çoxluğuna malik deyil. Hər an o səs çoxluğunu itirə bilər. Mayda və ya ilin əvvəlində seçki keçirib, daha çox səs qazanıb, baş naziri kimi əlini gücləndirməksin. Ona qədər düşünmürəm ki, Qarabağla bağlı ciddi danışıqları hazır olsun. Amma əgər bu təxribatçı hərəkətləri, açıqlamaları davam edərsə, düşünürəm ki, bölgədə həqiqətən müharibə ehtimalı arta bilər. 2016-da da belə olmuşdu. Təxribatçı hərəkətlər Azərbaycan ordusu cavab verdi və 4 günlük biz müharibənin şahidi olduq. İndi hər an bu 2016-cı situasiya hər an təkrarlana bilər.